Hele bu Alman attım karala kaldı sarala sarala. Dağlarda döndüm kartala. Neye döndün? Maral kızlara aittı da kartal oğlanlara. Gönüllü baktılar şimdi. Aa ne bileyim. Arı ne okursun? Başka bir mahlı. O Hind mahlı bir de Oriental Rex'te. Rex'te var. Var Rex. Rex var. Oynuyorsa. Buyur. Oyna da. Paltarımı giyelim yoksa buyurun oynayayım. Ele bele ev yok. Ele bele. Paltar. Dum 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 dum. Oy oy. Ben bundan. Bele dum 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 dum. Abi. O yerinde böyle dang dang dang. Bir de Hind musikisi. Meşal de nehi anay pay taram anay kan ta ta. Sözler nasıl be? Ha güzelim ya. Sonra ne bilirsin? Şehir. Özün yazmışsa. Ben ya özüm yazma. Vacibdir, yazmaq lazımdır. Yox. Mən dəfə. Yoxdur məndə nə ola qurmamaqdan mən döyəcək. Döyməz. Bu dəfə döyməz. Beş tapşırılıq döyməz. Yox, bir dənə bu trokəsidir, gəlin tutma, mən hazırlaşım. Atalardadır, gətirərsən onu. Gəlin tutma, mən hazırlaşıb gələcəm, nə mə? Gəlin də hazırlaşasın. Bu, əslanlar yiyir. Gel, gələn dəfə. Gəlin dəfə. Mən ola bu dəfə həndin gələn dəfə. Yoxsa biz sən necə? Mənə bax. Biz səni keçirsək, atlan bizi döyər. Sonra. Bildin? Mən tapşıraram dəyməz də. Bay bu tapşır. Buyur, vaxtı gedir. Nə oldu? Mənim yoxdur mənə nə oldu? Həmişə mənim yoxdur. Bir elçi göndərmişdim, orada da yoxdur. Layiqli aktyor fakültəsindən yaxşı. Aktyor, gözəl aktyor şəxsi var. Var. Mən yoxdur. Əylə görürsün, istəyə görürsün.